22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Ermənistanda Kərkivə başkəndin barter ediləcəyi iddiaları gündəmə gəlib. Publika AS xəbər verir ki, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan, Hakim Vətəndaş Müqaviləsi Partiyasının təşəbbüs qrupunun qapalı görüşündə iştirak edib. Görüşün təfərrüatı məlum deyil. Hıraparak nəşri isə mənbələrindən görüşün müəyyən detallarını öyrənib. Nəşr yazır ki, 2 saat davam edən iclasda səslənən fikirlər Ermənistanın xarici siyasəti ilə bağlı nikbin əhval ruhiyə yaratmayıb. Yaxın gələcəkdə Ermənistanın vəziyyəti daha da ağırlaşacaq. Mənbəmiz bildirib ki, yeganə optimist məqam anklavlarla bağlı məsələdir. Mirzayan qeyd edib ki, delimitasiya kontekstində anklavlar məsələsi barterlə həll edilə bilər. Bizdə olan bizdə, onlarda olan onlarda qalır prinsipi tətbiq edilə bilər. Beləliklə, Tigranaşen, yəni Kərki Ermənistanda, Artsvaşen, yəni başkənd, Azərbaycanda qalır deyə nəşr iddia edir. Qeyd edək ki, Gədəbəyin başkənd kəndi SSR dövründə ermənilərə bağışlandıqdan sonra Azərbaycan daxilində erməni anklavı olaraq qeydə alınıb. Ermənistan başkəndin qaytarılmasını istəyir, Azərbaycan isə bundan imtina edib. Çünki bu ərazilər Azərbaycana məxsusdur. Görüşdə Rusiyanın regional problemlərin həllində, xüsusilə kommunikasiyanın blokadadan çıxarılmasında aktivlik nümayiş etdirməsinin Ermənistanın maraqlarına uyğun olmadığı vurğulanıb. Mirzayan bildirib ki, Rusiya istədiyinə nail olmaq üçün hər şey etməyə hazırdır. O əlavə edib ki, Amerika Birləşmiş Ştatlarında keçiriləcək seçkilərin nəticələri Ermənistan üçün narahat edicidir. Putinin dostu Trump qalib gələrsə, bu Ermənistan üçün müsbət perspektiv vəd etmir. Mirzayan COP29 tədbirində iştirak üçün Bakıya gedib-getməyəcəklərinə də toxunub. Qeyd edib ki, bu haqda hələ qərar verilməyib. Xarici İşlər Naziri Demarkasiya Komissiyalarının imzaladığı reqlamentə də qısaca toxunub. Bildirib ki, onlar hələ demarkasiya olunacaq növbəti ərazinin hara olacağına qərar verməyiblər deyə nəşr yazır. Bu cür videoların davamı üçün kanalımıza abunə olmağı unutmayın. Fikir və iradlarınızı rəy bölməsinə yaza bilərsiniz. Sağlıqla qalın.